Mən həmişə sual verirlər də, Azərbaycanın iqtisadiyyatının ən böyük problemindən. Mən deyirəm, bizdə cəmiyyətdə bir-birimizə qarşı etibar yoxdur. Nə qədər müdir tanıyırsınız, nə qədər şirkət tanıyırsınız ki, etibar üzərində qurulmuş bir idarə etmə sistemi qursun, yoxdur. Bizim HR-lar, o Simon Sinek'in bu matrisasını tam səhv yozublar. Onlar bu trust məsələsini, etibar məsələsini yozublar loyallıq məsələsinə. Loyallıqla etibar arasında yerlə göy arasında fərq var. Etibarlı insan odur ki, sən müdir səhv olanda belə mən gəlib dura bilirəm, sənə deyə bilirəm ki, sən yanlışsan, bu cürdür, əslində bu cür deyil. Bizimkilər isə düşünür ki, etibarlı insan odur ki, hansı ki müdir səhv desə də belə deyir, müdir narahat olma, mən sənin arxanda durmuşam. Sən ağa dedi sürdəriyə, sürdəriyədir. Yəni ki, fundamentdə bizdə problem budur. Bizdə etibarı layallıqla səhv salırlar və bu səbəbdən başlayırlar öz ətrafındakı adamları toplanmağa. Nəinki etibarlı insanları, layal adamları toplayırlar, nəinki etibarlı insanları toplayırlar. Və bunun nəticəsi olaraq bizdə səmərəlilik indeksi, productivity indeksi çox aşağıdır. Azərbaycanda istehsal çox bahadır. Çünki yenə də bunun üzərində qurulub ki, mən öz adamımı qoyum, mənim sabah problemim olsa, örtbasdır eləyə bilim də sakitcə olaraq. Bu sistem dayanıqlı deyil, yəni ki, bu inkişafa bir nömrəli maneədir Azərbaycanda insan kapitalının inkişafına.